Ukraynadakı vəziyyətlə əlaqədar Rumıniyaya keçən vətəndaşlarımızın bir qismini daşıyan təyyarə Heydər Əliyev beynəlxalq hava limanına iniş edib. Ukraynanı tərk edərək qonşu dövlətlərə daxil olan Azərbaycan vətəndaşlarının təxliyəsini həyata keçirmək üçün bugün üçün iki charter reysin təşkil edilməsi nəzərdə tutulub. 3 saatlik yolu biz 10 saatə keçirdik. Ukrayna, şəhər bə şəhər keçdi Ukrayna. 3-4 gün yol gəldi təxmini. Biz 4 gün idi çıxmışdıq. Barilərlər, zatlar qazırlırlar, elirlər, bıraxmırlar da. Moldovadakı səfirlərimiz bizə avtobuslar təşkil elədilər, göndərdilər. O Moldovada o Magilo-Podolsk var. O sərhəddən zamanı götürdü, gətirdi. Kişinova. 5-ci gün qayıtmalıydım, amma təəssüflər 4-cü gün belə iş oldu. Probka çoxdur, Kiyevdən biz gəldik 10 saatdan. Ondan sonra Moldaviya sərhədi keçdik. Ondan sonra bizim Moldaviyada səfirlik belə yəni bu reis təşkil elədi. Çeres Rumuniyaya biz qayıtdıq. Kiyevdə yaşayırıq, uzun illə işləyirik, yaşayırıq orada. Belə ki, vəziyyətlə əlaqədar çıxası oldu, çünki ailə, uşaqlar. Biz çıxdıq gecə ilə, haradasa bir 20 saata gəlib çıxdıq Moldova sərhədinə. Oradan isə getdik Rumuniyaya apardılar bizi. Rumuniyadan təyyarən Türkiyəyə, oradan da uçduq bura.